ya da həm də bölgədə maraqlı hadisələr cərəyan eləyir. İnfluenser demə, Qoqlə çəkişmək üçün bunlar bizə daha perspektivli göründü. Ermənistanda Karib böhranı, yaxud 4 il yatmış prezidenti oyadan nə oldu? Paşinyanın onlayn verdiyi oflayn mesajlar, o nəyi deməkdən qorxur? Ukrayna tragedikomediyası. Geribin dili ilə əlinin arasındakı divergensiyaya səbəb nədir? Bazar günü axşam planetin bütün normal insanların həftə sonlarını necə tez bitməsi haqqında kədərli fəlsəfi düşüncələrə daldığı bir vaxtda qəfildən Ermənistanın prezidenti Armen Sarkisyanın müəmmalı şəkildə istifa xəbəri yayıldı. Sizi bilmirəm, ancaq şəxsən mənim xəbəri eşidəndə ağlıma ilk gələn sual bu oldu. Səhəri gözləmək olmazdımı? Bazar günü axşam nə istefa bazlıqdı? Doğrudan e. Mən indi onun Skype-ına yığacam. Görək nə alınır. Saksiyan gözlənilməz istefasının səbəbini belə izah etdi ki, səlahiyyətləri az olduğu üçün proseslərə təsir göstərə bilmir ona görə də köhnə kişilər demişkən veşmeşokunu yığıb. Amma bu zaman böyük bir sual açığı qalır. Xabkisyyan səsilərində də Ermənistan prezidentinin səlahiyyətləri elə indiki kimi idi. Son 4 ildə Ermənistan konstitusiyasına heç bir dəyişiklik edilməyib. Belə isə nə alınır? Saksiyan prezident vəzifəsini yerinə yetirib, yetirib, amma 4 ildən sonra birdən beynində ildırım çaxıb, neyronlar toqquşub və ona çatıp ki, yox, səlahiyyətləri kifayət qədər deyilmiş. Ayağa qalxaraq fə deyib belə işləmək olmaz və gedib istifa verib. Nəsə o qədər də inandırıcı versiyaya oxşamadı. Yəqin görüb ki, o ada söhbətinin üstü açılıb deyə bu da aradan çıxıbdı. Nə idi onadı? Adamın dilinə də yatmır. Sen Kitts və Nevis. İstifasından bir gün sonra məlum oldu ki, Safksiyan Karib dənizindəki bu cıtdan adanın vətəndaşı imiş. Bunun necə bir dövlət olduğunu təsəvvürə gətirməyin üçün deyim ki, bizim ərazicə ən kiçik rayonumuzu, məsələn, Astaranı götürsək ondan 3 dəfə böyükdür. Əlinə zərrəbin götürüb xəritədə axıtsan tapa bilməzsən. Budur, mən tapdım. Bu nədadır? Kürdəmirdəki bıq <coughs> restoranının həyəti bundan böyükdür ki, bu adanın yanında babat bir ayisberg ədsə suya qərq olacaq. Amma elə buna görə maraqlıdır ki, xəritədə iynənin ucu boyda yer tutan bir qrup parçası Ermənistanın prezidentini necə batıra bildi? Yox, ayaşod. Bu prezidenti seçəndə bir baxmazlar ki, Haranın vətəndaşıdır. Əşi, siz bu gəldin keçəndə bir baxmadınız görək ki, axı bu arvaddır, yoxsa kişidir? Hə? Mən bu sualı Ermənistanın Sanballu Görkəm alıb özünü hinduşka kimi dartaraq ciddi töhvürlə, dövlətçilikdən filandan danışan siyasətçilərinə, jurnalistlərinə, bloqerlərinə, nə bilim, Telegram kanalı adminlərinə ünvanlamaq istəyərdim. Ciddi, peşəkar dövlətdə belə şey ola bilərmi ki, şeytanın da yadından çıxmış hansısa adanın vətəndaşı gəlib prezident olsun. Bundan heç kim xəbər tutmasın. 4 ildən sonra özü istefa verəndə isə məşədilbat kimi dizlərinə vursunlar ki, ay dad gəlin kişi çıxdı. Normal dövlətlərdə belə şey mümkün deyil. Bu ancaq dilettantların yaradıb idarə etdiyi Ermənistan kimi alınmamış dövlətlərdə failed state-də ola bilər. Okeyandakı balinanın bığı boydada olan adanın vətəndaşı gəlib dövlətə 4 il rəhbərlik eləyir, heç kimin xəbəri olmur. Sonra da deyillər ki, bizim 4000 illik dövlətçilik ənənəmiz var. Halbu ki, 4000 illik dövlətçilik ənənəsi olan ölkə indi 4 ilin hüquqi kazusunun üstündə baş sındırır. Axı, əgər sad kisiyəm həqiqətən də başqa ölkənin vətəndaşıdsa, deməli prezident seçilməsi qanunsuz olub. Bu halda onun son 4 ildə imzaladığı bütün sənədlər də qanunsuz sayılmalıdır. Necə yəni əgər, yəni bu xəbər yalan da ola bilər. Tamamilə mümkündür ki, bu mövzu onun istifasının əsl səbəbindən diqqəti yayındırmaq üçün bu şəkildə ortaya atılıb. Razılaşaq ki, Savkisyanın özünün göstərdiyi amil kimi bu qalmaqal da istifanın real səbəbi ola bilməz. Hər halda Savkisyan nə idi o? Sent Kits və Nevis adasının vətəndaşı kimi 4 il Ermənistanı idarə etmişdisə, rahatlıqla idarə etmişdisə daha 1 il eləyə bilərdi. Ermənistan sözün ciddi mənasında dövlət deyil axı, məhdud məsuliyyətli cəmiyyət kimi bir şeydir. Demək ki, məsələ başqadır və Sadksyanın istifasının səbəbləri olmuşlarda deyil, olacaqlarda axtarmaq lazımdır. Beləliklə o bazar günü istifa verdi, birinci gün isə Paşinyan Facebookda ənənəvi mətbuat konfransını keçirdi. Burada elə məsələlərə toxunduq ki, istər istəməz Satsiyanın gedişinin əsl səbəblərini onlarda da axtarmaq lazım gəlir. Amma əvvəlcə Paşikin onlayn mətbuat konfransları ilə bağlı nəsa vaxtı ki, diqqətimi çəkən bir qəribəliyə toxunmaq istəyirəm. Haşiyəyə çıxaq, sonra mövzuya qaldığımız yerə qayıdacağıq. Belə bir maraqlı kitab var. Yeni hakimiyyət Onun müəllifləri Jeremy Heymans və Henry Times yeni texnologiyaların yaratdığı imkanların nəticəsində kütlələrin dünyanı dəyişən gücə necə çevrildiyini araşdırırlar. Yeni və köhnə hakimiyyət modellərini isə belə təyin edirlər ki, köhnə hakimiyyətdə qərarlar yuxarıdan formalaşaraq aşağıya doğru gəlir. Yeni modeldə əksinə, amma yeni hakimiyyətin modelləri çox vaxt aldadıcı olur. Formaca yeni, mahiyyətcə, məzmunca köhnə Köhnə hakimiyyət yeni nümönələrin modellərini tətbiq edə bilər, amma bu onun mahiyyətcə yeni hakimiyyət modelinə keçməsi demək olmur. Fikrimi aydınlaşdırmaq üçün elə Heymans ilə Timsin gətirdiklərini misalı təkrarlayım. Həm İşid, həm də CIA Twitterdə təbliğat apardılar, amma İşidin Twitterdə apardığı təbliğat CIA-in apardığı təbliğatdan qat-qat effektiv idi. Niyə? Çünki Twitter yeni hakimiyyətin alətidir. Orada köhnə hakimiyyətin təbliğat metodları nəticə verməyəcək. İşid ona yeni hakimiyyət məzmunu ilə yanaşsa da CIA yeni hakimiyyətin alətini tətbiq etməyinə baxmayaraq köhnə hakimiyyət metodu ilə işlədirdi. Razıyam, ey. Maraqlı məsələdir. Amma birazdan Samirə xanım deyəcək ki, 20 dəqiqəni keçmisən. Sən də matmat -mat baxacaqsan. Keç mətləbə də baş istə. Demək istədiyim nədir? Paşinyan mətbuat konfranslarını onlayn keçirir. Yəni Facebook-da bu formaca güya yeni modeldir, amma bunun o vaxt mənası var ki, Facebook-da onlayn gələn suallara cavab versin. Paş ikisə Facebook-da yayımə çıxsa da əvvəlcədən yazılaraq jurnalistin əlinə verilmiş sualları cavablandırır. Bu mahiyyətcə ilə bildiyimiz köhnə intervyudur. Daha bunu Facebookda eləməyin nə mənası var? Elə televiziyaya normal müsahibə ver, bir neçə onlayn platformada da yayımlansın da. Bax, bunların hər şeyi belə imitasiyadır. Formaca bir şey görünür, mahiyyətcə isə tam ayrı nəsne dədir. Hətta dövlətləri də Qayıdıraq bayaqçı söhbətə. Madam ki, olmuşların arasında Sakitsyanın istifasının real məntiqli səbəbini tapa bilmirik, deməli bunu olacaqların arasında axtarmaq lazımdır. Olacaqların isə bəzilərini Paşinyan prezidentin istifasından bir gün sonra Facebook-da keçirdiyi onlayn, dırnaq arası onlayn mətbuat konfransında dedi. Hərpaaraq ömümüz Ermənistanla Azərbaycan arasındakı sülh müqaviləsindən çox danışılır. Biz düşünürük ki, bu müqaviləni imzalamaq lazımdır. Amma imzalamazdan əvvəl bu sənəd danışıqların nəticəsində hazırlanmalıdır və Ermənistan bu danışıqlara hazırdır. Düzdür, Paşinyan daha sonra deyir ki, danışıqların mövzusu həm də Dırnaqalası Dağlıq Qarabağ olmalıdır, amma bunu daxili auditoriyaya yönəlmiş mesaj saymaq olardı. Çünki söhbət təkcə Bir mövzudan yox, kompleks məsələlərdən gedir axı və bu komplektasiyə Dağlıq Qaraqayaq məsələsini dültməklə bütün konstruksiya pozulmuş olacaq. Ermənistanın Türkiyə ilə münasibətlərinin normallaşdırılması üçün format yaradılıb. Əgər bu dinamika saxlanılsa, Ermənistanın xarici işlər nazirlərinin Antaliya sammitinə qoşulmaq ehtimalı var. Türkiyə ilə danışıqların birinci raundunu atmosferin yaradıldığı açılış raundu adlandırmaq olar. Kompleksin üçüncü elementi kommunikasiyaların açılmasıdır. Paşinyanın reallığı Erməni qulağına xoş gələcək şəkildə hamarlayan dilindən bu belə səslənir. Xaskatsa gedim. Əgər biz Ciddi iqtisadiyyat qurmaq istəyiriksə, ancaq daxili bazara yönəlməklə heç nə edə bilmərik. Biz Türkiyə ilə sərhədlərin açılmasından danışanda ancaq Ermənistanla Türkiyənin haqqında düşünürük. Halbuki Türkiyədən, Ermənistandan və Azərbaycandan keçəcək tranzitin hansı iqtisadi effekti gətirə biləcəyi haqqında düşünməliyik. Bəlkə mallarımız hansı seqmentdə cazibəsini itirə bilər, amma əvəzində çoxlu başqa seqmentlər açılır. Azərbaycana tranzitdən danışanda isə yenidən sülh müqaviləsi, sərhədlərin açılması meydana çıxır. Bu istiqamətdəki vəziyyətə gəlincə Ermənistan sərhəddə gərginliyin azaldılması ilə bağlı təkliflərini həm birbaşa, həm də Rusiyanın vasitəçiliyi ilə Azərbaycana çatdırıb. Təkliflər demarkasiya üzrə komissiyanın yaradılması istiqamətindədir və ilk növbədə sərhəddə təhlükəsizliyin artırılması nəzərdə tutulur. Düşünmək olar ki, Paşinyan yenə də güzgü qaydasında qoşunların geri çəkilməsindən danışır. Amma Azərbaycan prezidentinin İran İslam Respublikasından Yol və Şəhət Salman naziri, Azərbaycan-İran hökumətləri arası birgə iqtisadi əməkdaşlıq komissiyasının həmsədri Rüstəm Qasiminın başçılıq etdiyi nümayəndə heyətini video formatda qəbul edərkən dediyi sözlər nişbinliyə əsas verir. Ermənistandan da biz müsbət xəbərlər alırıq. Ermənistan öz tərəfində də ə, bu işlərə start vermə planlaşdırır. Bir sözlə ümid edirəm ki, müxarifədən sonrakı dövr bütün region üçün yeni imkanlar açacaq və əlbəttə ki, İran İslam Respublikasının bu işlərə töhfəsi də çox əhəmiyyətlidir. Bəran deyir ki, mə artıq bütün regionu və ətraf dövlətləri əhatələnən iqtisadi münasibətlərin dəyirmanı yavaş-yavaş dönməyə başlayır. Bir qədərdən sonra proses artıq Ermənistanın poza biləcəyi miqyaslardan çıxacaq və o Azərbaycanla Türkiyənin qaynatdığı regional qazanda bişməyə başlayacaq. Veb siyasalardan biri budur ki, Sarkisyan ölkəsini bu hadisələrə aparan addımların iştirakçısı olmamaq üçün istifa verir. Versiyaya ehtiyac yoxdur. Gəl özündən soruşaq. Axır ki Skype-a yığa bildin? Attasını da yandırdım. Armen Vardanovic, bəlkə bu dolaşıqlığa ilə özünüz aydınlıq gətirəsiz. Mən sözümü demişəm axı. Demirsiz, amma o qədər də inandırıcı çıxmadı. Niyə 4 ildən sonra? Çünki ancaq indi şans yarandı. Deməyə Yo, belə olmalı değildi. Əvəcə belə nəzərdə tutulmamışdı. Mən prezident seçiləndə də dəstəmlə işləməli idim, amma yolun ortasında ssenari dəyişdi. Öz dəstəmim deyəndə, Savksyanla Kaçarıyanın Qaraqax klanını nəzərdə tutursuz da, yəqin ki. Bəli, o klan dediyiniz gedəndən sonra mən gülünç bir oyuncağa çevrilmişdim. Paşinyanla mənimki tutmur. 1-2 dəfə cəhd elədim ki, onu aşırdım. Alınmadı. Arxası möhkəm idi. Aydındır, amma yaxşı 1 ildə gözləyib səlahiyyət müddətini normal başa vurmaq olmazdı ki. Əssində mənə də elə sərf edilərdi. Amma qarşıdakı 1 il gözləmək üçün uyğun bir il deyil. Nə mənanadı? Paşinyan özünü yandıracaq. Həm də çox pis yandıracaq. Bax onda bizim revan şansımız yaranacaq. Mən həmin vaxt düzgün yerdə olmaq istəyirəm. Bir az qaranlıq qaldı yenə. Yəni gələcəkdə Paşinyanın vəziyyəti çətinə düşəndə Qarabağ klanının adından ona siz Rəqib olmaq istəyirsiniz? Yaşayarıq, görərik. Yaxın o vaxta qədər vətəndaşlıq məsələniz də düzələr də. Bu həftə Ukraynada Safe People hərəkətinin Ali Rada-nın qabağında keçirdiyi mitinq əməlli başlığı geniş iqtisaçlar və hətta atəş səsləri ilə müşayiət olundu. Vəziyyət o qədər ciddi və təhlükəli idi ki, Rusiyanın bəzi media orqanları Yeni maydanın başladığını belə elan etdilər. Həm bu videoları paylaşdı, amma bir düzəməllik izah eləyən olmadı ki, bu self-fail pen nədir, nə istidir? FEP Ukrayna dilində fiziki şəxs, fərdi sahibkar deməy idi. Tələbləri də budur ki, kassa aparatlarından istifadə məcburi olmasın. Patonla. Kassa aparatına görə bu cür oyun çıxaran ƏDV-ni geri almağın üstündə Kenan Sittör edər ki: "Bəli, məsələ də elə ondadır. SEF LEP Ukraynada dəcəll və cığal bir hərəkət kimi tanınır, amma indiki vəziyyətdə bu baş verənləri ayrı-cüt qəbul və şərh etmək lazımdır. Sahibkarların aksiyası zamanı dövlət orqanının qarşısında atəş açan naməlum şəxslər peyda olursa, bu incə bir mesajdır ki, ölkədə sabitliyi pozmaq son dərəcə asandır." Və indiki gərginlik qaldıqca bu vəziyyətin də davam edəcəyi şübhəsizdir. Onsuz da ölkənin ətrafında çox güclü informasiya müharibəsi gedir və hər bir hadisə informasiya cəfəsində böyük həmlələr doğurur. İndi ayın 30-nu gözləməliyik ki, görək bunlar nə ilə qutaracaq. Hiss olunur ki, Qərb özünün geri addım atmaması şərti ilə gərginliyin azalmasına çalışır. Bir tərəfdən NATO Ukraynaya qoşun göndərməyəcəyini deyir. Amerika Minsk razılaşmaları çərçivəsində danışıqları bərpə edir, amma digər tərəfdən də müharibə hazırlığı istiqamətində addımlar səngimir. Minsk qrupu da o işlə məşğuldur. Onların da özlərinin Minsk qrupu, daha doğrusu Minsk razılaşmaları var. Hər problemin öz Minsk qrupu olmalıdı, ya yox. Onda da heç nə. Hər şey aydındır. Allah köməkləri olsun. Aydın olan budur ki, Qərb bir tərəfdən real həyatda gərginliyin artmaması üçün səylər göstərir, amma digə tərəfdən informasiya müstəvisində getdikcə temperaturu qaldırır. Səfirliklərin əməkdaşlarını geri çağıdırdı Ukraynaya göndərilən hərbi təyinatlı yüklərin miqdarını çoxaldır. Təkcə bu həftə sonu təkcə AB Ukraynaya 170 ton hərbi təyinatlı yük göndərib. Biden Şərqi Avropa və Vatikanı ölkələrdə 5000-ə qədər hərbiçi yola salmağı planlaşdırır. The New York Times bildirdi ki, gərginlik artmaqda davam edərsə bu rəqəm 50000-ə də qalxa bilər. Avropanın 4 böyük avia şirkəti, o cümlədən Lufthansa, Swiss Air və KLM təyyarələrini gecələr Kiyevdə saxlamaqdan imtina edirlər. Yəni həm müharibəyə hazırlıq, hərəkətə görntüsü yaradılır həm də diplomatik kanallarla təmaslar davam etdirilir və ortaq məxrəclər axtarılır. Hələ ki, proses informasiya və əsəb müharibəsi mərhələsindədir. The Times-ın yayımladığı bir material vəziyyəti anlamaq baxımından çox yerinə düşürdü. Qəzət Kiyev sakini, marketoloq və üç uşaq anası Mariana Jaqlonun əlində silah evinə dostlarından qorumağa hazır olduğunu göstərən bir məqalə dərc edib. Kiyevdə yaşayan 3 uşaq anasının əlində Z-15 karabini mətbəxdə döyüş növbəsində dayanmasını təsəvvür eləyin. Vəziyyət bax bu dərəcədə trajikomikdir. Hər halik bütün bunların ancaq sülh ilə bitməsini arzulamaq qalır, amma əlbəttə ki, hər şeyə də hazır olmaq və bütün hallarda möhkəm olmaq lazımdır. Möhkəm ol